Xəbər verdiyimiz kimi, əməkdar artist Elza Seyidcahan müğənni Gülay Zeynallının ünvanına tənqidlər səsləndirib. Elza onun bəstəsinin onsuz ifa edən Gülaya əsəb olduğunu bildirib. Gülayın qarşı tərəfə cavabı gecikməyib. Seyidcahanla fotosunu paylaşan Zeynallı onun tənqidlərinə təriflə cavab verib. Elza xanım, mən sizə və böyüklərə hörmət edən bir xanımam. Sizi sevirəm, deyə Gülay bildirib. Qeyd edək ki, Seyidcahan Gülaya verdiyi Əl çəksin kədər mahnısının müğənninin oxumasını bəyənməyib.